Xaçmaz rayon polis şöbəsinin əməkdaşları rayon ərazisində baş verən oğurluq hadisələrinə qarşı silsilə əməliyyat axtarış tədbirləri keçiriblər. Daxil olmuş müraciətlərlə bağlı polis əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq hadisələrini törətməkdə şübhəli bilinən rayonun Nərəcan kənd sakini Tofiq Həsənov saxlanılıb. Mən Həsənov Tofiq Yusifoğlu, Xaçmaz rayon Nərəcan kəndində rayon ərazisindən oğurluq eləmişəm. Xalamın evindən oğurlamışam, qızıl ziynət əşyaları, pul, tutduğum əmələ görə də, digər evlərdən oğurlamışam, tutduğum əmələ görə də çox peşmanım. Araşdırmalar zamanı həmin şəxsin ayrı-ayrı vaxtlarda rayon ərazisində olan evlərə girərək müxtəlif növ əşyaları oğurladığı müəyyən edilib. Bundan başqa o təkrar özgə əmlakını gizli olaraq talama məqsədi ilə xalasına məxsus evə daxil olaraq oradan ümumilikdə 5800 manat dəyərində qızıl zinət əşyaları və pul oğurlayıb. Faktla bağlı Xaçmaz rayon polis şöbəsində cinayət işi başlanılıb. Məhkəmənin qərarı ilə həmin şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Mirqəmər Mənsimova, Emin Kərimov, Səs TV, Xaçmaz.